fikreylemeyi. Fatime ölse utara. Soruşun hakkı deyim namun şanin illerdi ki hem sengar o hem razı qadirem divara hakikat gazelin kan ile yazdım divara hakikat gazelin kan ile yazdım men zobde terin kafiye pardazı qadirem ateş de sizin ot da sizin gemçi de neynek yasrübde özüm yek tene sarbazı qadirem Taha özü örgətdi mənə dərsi vilayət Şagirdi qəvi payəb olum tazı qədirəm Bərhəm vuraram nəxşəyi nəncini sukuti Pəryadı təbəllayəm o avazı qədirəm Ey xabə gedənlər Kimi gör kimlərə satdız Mən həq tələbəm Mən pəyə ebrazı qədirəm Sani nə bilir Hansı dilavə Evet, abi.